Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselam ala eşrefil enbiya vel murselin ala nebiyina Muhammed ve ala alihi ve sahbi ecmaîn. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehlibeyti, ashabları üzerine olsun. Uca Allah Teala bizleri her zaman ilim öğrenmede müvaffak eylesin, hayır işlerde müvaffak eylesin. Uca Allah Teala sonumuzu güzel eylesin. Kimin ne istiyarsı varsa Allah Teala isteyen arasına çatdırsın. Allah Teala ilim meclisinin sonunda bizleri günahların bağışladığı kulların sıralarına daxil eylesin. Ve hemçinin bugün cümə gecesine doğru gedirik inşallah. Daha çox salavat demeyi, o barədə də bir dərs eləyərik inşallah. Salavat artırmalıyıq. Salavat böyük bir nimətdir. Biz Peyğəmbərimizdən Rəsa ilminlən Nəbi s.ə.v. Peyğəmbərimizdən təsəllilər adını belə qoymuşduq. Yəni, əvvəlki dərsimizi Instagramda dinləyə bilərsiniz. Peyğəmbərimizdən təsəllilər, yəni Peyğəmbərimizin o gözəl kəlamlarından çıxan mənalar, hansı öyüd nəsiyyətləri biz götürə bilərik və bu gözəl açıqlamalar, biz biraz gözəl mövzuları oxuduq. Mövzuları qadından çox xoşuna gəlmişdir, çünki daha çox kişilərə hədəf alan gözəl hədisləri idi ki, yaxşı davransınlar ailələrlə deyə, həyat yoldaşları ilə. Deyir ki, İnna Allah izə əradə bi əbdin xayran əssələhu. Əgər Allah da bir kuluna xeyir istəyərsə, onun üçün həyatını deyir, ballaşdırar. Nə gözəl bir söz, subhanallah. Yəni, gözəlləşdirər, şirinləşdirər. Bir gün, qalən Nəbi s.ə.v. Yəvmən li əshabi. Peyğəmbərimiz s.ə.v. bir gün sahabilərinə belə xitab elədi. İnna Allah izə əradə bi əbdin xayran əssələhu. Allah da bir kuluna xeyir istəyərsə, ona deyir, şirinləşdirər, ballaşdırar. Subhanallah. Fəqal, ya Rasulallah, və mə əssələhu. Ya Rasulallah, nə deməkdir bu? Yəni, Allah onu ballaşdırar həyatını, gözəlləş, şirinləşdirər. Qal, yəftəxullahu ləhu əmələn salihən qablə məvti. Allah atalı ona ölümündən əvvəl salih əməl qapısını açar, o da yaxşı əməllər edən, thummə yəqbiduhu aleyhi. O, yaxşı əməllərlə dərgahına götürər. Lə iləh iləllah. Yəni, gözəl sonluq bu deməkdir. Çünki hər şey sonluğa bağlıdır. Əgər sonluğu gözəl olsa, dünyadan gözəl köçərsə, nə xoş alına. Fəkəm min əqdəmin məşəd iləllah. Nə qədər insanlar olub ki, qədəmləri ilə Allaha doğru yol alıblar, thummə zəğat, sonra yolunu azıblar. Allah qorusun. Vəl-müminu lə yəmənül fitnə. Mömin həyatdadsa, heç zaman özünü əmin görməz, əksinə qorxar fitnədən. Mömin nə zaman əmin olacaq? Hətta yara məqadəhu minəl cənnə. Cənnətdə yerini görünə qədər. Yəni, qəbirə qədər. Subhanallah. Vəl-əsi, günahkar isə, mədəmu mütəhəssirən, fəfi xeyrun, fələ yəyəs. Amma günahkar insan, günahına görə peşmançılıq çəkirsə, qəlbində bir darlıq varsa, onda xeyr var. Ümitsiz olmasın. Lə iləh illallah. Və yəcib ən yu'ləm. Hər kəsə bilməsi vacibdir ki, ən Allah ərhəmu və ədələ və əhən. Allah ən rəhəmlidir, ən adildir, ən mülayimdir quluna qarşı. Lə iləh illallah. Mə, yəni, min ən təmşiləhu umran kəmilən. Əgər sən həyatında ancaq Allah razı üçün edirsənsə əməllərini, lə iləh illallah. Thumma yəbtəlikə bimaqsiyyətin və yəqbidukə aleyhə. Sonra səni günahla imtihan edib, onun üzərində səni canını alırsa, deməli, sonu pis bitdi. Günahla bitdi dünyadan. Biz insanların zahirinə baxırıq. Qəribləri isə ancaq Allah bilir. Allaha qarşı gözəl zənd olun. Lə iləh iləllah. Yəni, əl-xəvf və rəcə. Həm qorxmaq, həm ümidli. Bu ikisi iki qanatdır, deyir. Həm qorxursan əzabından, həm də ümidli olursan. Subhanallah. Və Allah-u hər zaman sabitlik deyilə ki, Allahım, sən mənim sonumu nə deyir? Gözəl eylə. Subhanallah. Nə gözəl, möhtəşəm bir hədis və faydası. Və sonra deyir ki, Peyğəmbərimiz salasın, Əntum şühədə Allah fi ardı. Sahabilər deyir ki, siz yer üzərində Allahın şahidlərisiniz. Nə zaman demişdi bunu Peyğəmbərimiz sallallahu aleyhi ve sellem? Əfnə sahabə alə cənəzətin xeyran.
Peyğəmbərimiz s.ə.v. dayanıb sahabilər oturub bir cənaza keçir. Cənazə haqqında yaxşı danışırlar. Yəni ölən insan haqqında yaxşı danışırlar. Gözəl insandır, əxlaqlı insandır, tərbiyəli insandır və s. Səxavətkar insandır. Peyğəmbərimiz deyir ki, vacibət, ona vacib oldu. Başqa bir cənazə keçdi, onun haqqında şər danışdılar. Peyğəmbərimiz yenə dedi, vacib oldu. Dedilər sahabə, ya Rasulallah, birinci dəfə xeyr danışdı, dedin ki, vacib oldu. Dedi, yəni cənnət ona vacib oldu. İkinci dəfə şər danışdınız, yəni cəhənnəm ona vacib oldu. Çünki sizlər yer üzərində Allahın şahidlərisiniz. Subhanallah. Yəni, buradan çıxan faydalar, həyətükə miləfü qadiyyə. Yəni, ki, sənin həyatın bir dosyadır. Subhanallah. Sən həyatında irəliyirsən, təcmü'u ləhə şuhud və əleyinə şahidlər toplayırsan. Lə iləh illallah. Bizim əleyimizə nə şahidlə edəcək? Allahın yaratdığı hər şey. Hətta dərilərimiz belə, dilimiz belə, gözümüz belə. Və digər insanlar belə. Lə iləh illallah. Yəni, düşünün ki, bir insanın sıxıntını aradan qaldırdın, o da sənə şahiddir. Lə iləh illallah. Və ya bir insanın göz yaşını sildin, bu da sənin üçün şahiddir qiyamət günü. Bir insanın eybini açdın, o sənin üçün lehinə şahiddir. Yəni, bir insan eyblədin. Başqa bir insanın günahlarını örtdün, sənin üçün şahiddir. Yəni, ya lehinə şahiddir, ya əleyhinə şahiddir. Lə iləh illallah. Yəni, bir insanın ağrısına, acısına səbəb oldun, lehinə şahiddir. Bir insanın ağrısını, acısını aradan qaldırın, bir insanın ağrı acılarına yaşamasına səbəb oldun, əleyhinə şahiddir. Bir insanın sıxıntısını aradan qaldırdın, lehinə şahiddir. Yəni, sən yer üzərində insanlarla münasibətin əbəs yerə getmir. Sənin dosyan toplanır, dosyan. Lə iləh illallah. Bir dosya deyir. Qoyulacaq qiyamət gün önünə. O dosyada ya lehimizə şahidlər olacaq, ya əleyhimizə şahidlər olacaq. Düşünün, bir cinayət dosyası kimi deyir. Lə iləh illallah. Yəni, insanın həyatı deyil, bir dosyadan ibarətdir. Başqa gedəcək yerimiz yoxdur. Tövbə etməliyi, Rəbbimizə qayıtmalıyıq. Baxın, deyir ki, və cəmə Allah beynə riqi və riqihi. Ən son, Allah-u Teala onun təri ilə mənim tərimi bir yerdə topladı. Kim demişdi bu sözü? Ayşə anamız. Peyğəmbərimiz s.ə.v. Ayşə anamızın evində dünyasını dəyişir. Və deyir ki, mənim növbəmdə, mənim sinəmdə və Allah-u Teala ən son Rəsullahın təri ilə mənim tərimi cəm etdi, deyir. Və bu an Abdurrahman Əbu Bəkir, Ayşə anamızın qardaşı daxil olur, əlində misvaqla. Peyğəmbərimiz s.ə.v. misvaqa baxır, deyir ki, Ayşə anamız gördüm ki, misvaq istəyir. Misvaq dişi təmizləyən bir ağac. Götürdüm, onu dişimlə yumşaltdım, sonra Rasulullahın dişlərini təmizlədim, deyir. Lə iləh illallah. Və sonra deyir, əli düşdü, deyir. Və bildim ki, deyir, dünyasını dəyişdi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Yəni, buradan çıxan fayda nədir? Ənnəzzəvcə həyat yoldaşı ən sona qədər möminin dostudur. Yəni, əgər salih həyat yoldaşıdırsa, həyatın sonuna qədər sənin yoldaşın odur. Və ən gözəl dərs bu odur ki, sənin ailən odur. Ondan başqası yoxdur. Gözünü başqa yerlərə salma, zinaya, içkiyə, harama. Çünki sən xəstələnəndə səni ancaq kim sevəcək, yenə həyat yoldaşın. Sən zəif olanda, xəst olanda və ya sənin ayağın büdrədiyində, problemli günlərdə yenə də kim sevəcək? Həyat yoldaşın. Lə iləh illallah. Başqa insan səni sevməyəcək. Ona görə də yəni fərziyyə aləmində yaşamayın, deyir. Əsl həqiqəti unutmayın. Bəziləri xəyallarda yaşayır. Fərziyyələr belə olacaq, belə olacaq. Gerçəkliyi baxın, deyir, görün, deyir. Və vaxtımızın çoxunu, deyir, sosial şəbəkələrdə zayi etməyin.
Həmçinin deyir, xəyallar sarayları qurmayın. Xəyallarla deyir, həqiqi evinizi dağıtmayın. Lə ilahə, bəziləri xəyallardadır. Belə, belə, belə qadın, nə bilim, nə həyat yoldaşı var evində, ailəsini dağıdır. Subhanallah. Baxın, nə deyir? Bunu yazan müəllif. Deyir ki, Twitterdə 1 milyon üzv var, deyir. Bir gün şiddəti xəstələndim, deyir. Ancaq yanımda həyat yoldaşım oldu, deyir. O 1 milyondan heç kimsə olmadı yanımda, deyir. Lə iləhə illallah. Nə gözəl fayda. Subhanallah. Və sonra deyir ki, heç vaxt evlənməyənləri kim sevəcək? Allah onlara evliliyi nəsib eləsin. Ya Ömər, innəhu qad şəhidə bədrən. Nə demiş Peyğəmbərimiz s.ə.v? Ey Ömər, o Bədirdə iştirak eləyib. Nədir bunun mənası? Hatib ibn Əbi Bəltə, sahabə, Bədirdə iştirak eləyir. Sonra Peyğəmbərimiz s.ə.v Məkkəni fəth etmək istəyəndə müşriklərə gizli xəbər yazır ki, Məhəmməd Məkkənin fəthinə gəlir. Peyğəmbərimiz s.ə.v Məkkənin fəthini gizli saxlayırdı. Bu sir açılır, Allah təala xəbər verir, Cəbrayili göndərir və Ömər Müxattab deyir ki, icazə ver, onun boynunu vurun. Peyğəmbərim deyir ki, xeyr, ey Ömər deyir, o Bədirdə iştirak edib, Bədir döyüşündə. Lə iləh illallah. Yəni, Peyğəmbərimiz salsam, onun keçmiş yaxşılığını deyir, unutmadı deyir. Deyir ki, gözəl fayda, təfəkkəru ma deyən nəsic, müşrik. Yəni, sizlərə yaxşılığa qədər insanlar var deyir. Onların keçmişini unutmayın deyir. Bir xətaya görə onları deyir, silməyin deyir. Və əvvəl edilən yaxşılıqları deyir, bir səhvə görə unutmayın deyir. Əl-Həbibu ləzi lətaləmə hənnə o dost ki, deyir, hər zaman sən mülayim olub, bir dəfə sərtliyə görə onu silməyin, bağışlayın deyir. O dostun ki, deyir, hər zaman səninlə ünsiyyətdə olub, bir sərtliyinə görə onu silməyin, bağışlayın deyir. Deyir, alicənab insan odur ki, bağışlayar, deyir. Hətta insanlar ona verməsə belə. Yəni, həyatınızda olan gözəllikləri ilk bir ixtilafla unutmayın, deyir. Lə iləh illallah. Və ya əvvəlki illərin, deyir, 10 illərin deyir, gözəlliklərini bir dəfə nifrətlə silməyin həyatınızdan, deyir. Yəni, həyatımızda onsuz da hər bir şey nədir, baş verəcəyi deyil, lə iləh illallah. Bəzən biz istəyirik ki, deyil, insanlardan gözlədiyimiz nədir? İnsanlar bizlərə daimi mərək kim olsun. Yox, belə olmayacaq insanlar. İnsanlar sərt olacaq, qohum sərt olacaq, evlad sərt olacaq, həyat yoldaşı da sərt olacaq. Biz nə gözləyirik, insanlardan nə gözləyirik? Bizə qarşı mələk kim olsunlar? Olmayacaqlar, yox, subhanallah. Nə gözəl bir fayda deyil, keçmişləri unutmayın, lə iləh illallah. Baxın, deyir Peyğəmbərim, İzə dünyətin əmənə fəntəzru səə. Əmanət. Əgər əmanət itirilsə, qiyaməti gözləyin. Yəni, əmanət aradan qalxsa. Peyğəmbərim bir gün sahabdan oturur, bir nəfər gəlir. Deyir ki, ey Allah Rəsulü, nə zamandır qiyamət? Peyğəmbərimiz s.ə.v. cavab vermir. O ərəb çıxıb gedir. Bəzilə Peyğəmbərimiz eşitdi, bəzilə ki, eşitmədi. Sonra Peyğəmbərimiz deyir, söhbət edirdi, eşitmişdi. Dedi ki, kim idi o sual soruşan? Dedi ki, bir ərəb mənəm, ey Allah Rəsulü. Dedi, o zaman ki, əmanət itirildi, qiyaməti gözlə. Və iləh illallah. Soruşu, yarə, əmanət itirilmə nə deməkdir? İzə vusilə əmr ilə qeyri əhliyi. Bir iş sahibinə deyil də, başqasına veriləndə qiyaməti gözləyin. Lə iləh illallah. Yəni, bu işin sahibi sən deyilsən, deyilsən, mən o iş sahibiyam, o olmalıyam. Hansı ki, sən o işi daha başqa yaxşı bacaran var və ya o işi başqası bacarır, sən özünü soxursan ki, mən buyam, mənə layiqam. O zaman deyir, qiyaməti gözləyin, deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Yəni, hər bir insana aiddir bu, vəzifəsi olan, vəzifəsi olmayan. Subhanallah. Yəni, əmanəti itirmək deyir, xəyanətdir, deyir. O zaman nədir, deyir? Qiyaməti deyir, gözləyin, deyir, lə iləh illallah. Baxın, nə deyərdilər salihlər? Deyərdilər ki, əmanətə sahib çıxmayana qızınızı verməyin. Hətta Qarunun mal mülkü onda olsa belə. Yəni, əmanəti qaytarmayan insanla necə ev, necə deyir, ona qız verə bilərsiniz ki, deyir, lə iləh illallah.
Və sonra nə deyir? Baxın. Mən lə yərhəm, lə yürhəm. Sualları oxuya bilmirəm burada. Suallarınız varsa WhatsApp-a yazın. Amma maraqlı bəzən yazılar olur. Oxuyuram, cavab verirəm onlara. Yəni görürəm, mövzunun əlaqəsi çox gözəl suallar yazır dinləyicilərimiz. Mən lə yərhəm, lə yürhəm. Rəhm etməyənə rəhm edilməz. Baxın. Aqrab ibn Həbis bir gün Peyğəmbərimizin yanına gəlir. Görür ki, yanında kim var? Həsən. Peyğəmbərimiz nəvəsi. Peyğəmbərimiz onu öpür, qucaqlayır. Dedi ki, yalla Rasulü, mənim 10 evladım var, onların heç birisini öpməmişəm. Peyğəmbərimiz nə dedi? Rəhm etməyə rəhm edilməz. Lə iləhi Allah. Baxın, deyir ki, yer üzərində Allahın qoyduğu bir qanunu var. Əlcəzə min cisil əməl. Nə etmisənsə, qarşılığını görəcəksən. Bu dünya deyir, dəyişir, deyir. Dəyişkəndir, deyir. Baxın, deyir, əs-sadəqət illəti tədə'u həfiyyədi fəqirin, bir fağırın əlinə sədəqə qoyursansa, sədəqə verirsənsə, hiyə xifzun lək, əslində o sənin qoruman üçündür, deyir. Ən təqfə zətə yəvmin təmud yədəkə, bəlkə o kiməsə bugün sədəqə verirsən, gün gələcək ola bilsin ki, kimdənsə istəyə bilərsən sədəqə. Yəni, dünya dəyişir. Bugün bir xəstə ki, onun müalicəsinə kömək edirsən, o sənin üçün bir qorunmaqdır. Bəlkə bir gün xəstələnəndə başqalar sənin üçün pul topladılar. Yəni, Allah yaxşılığı unutmaz. Bir kədərlinin göz yaşını sildin, deyir, bu sənin üçün bir qalmış bir xəzinədir, deyir. Bəlkə bir gün sən də ağlayacaqsan. Bir insanın qəlbində olan sıxıntını aradan qaldırdın, bu sənin üçün gizlənmiş bir neymətdir. Bir gün sən də qəlbini qıracaqlar. Bir məzluma yardım etdin, əslində o sənin üçün bir əskərdir, deyir. Özün üçün, deyir, bir xəzinə topladın, deyir. Lə iləh. Bəlkə sabah sən də zülmə olacaqsan, sənin də yardım ehtiyacın var. Lə iləh. Bir insanın namusunu qorudunsa, sabah sənin də namusunu qoruyacaqlar. Allah deyir, o qədər lütfü ki, deyir, düşünün, deyir, bir müsəlmana nə yaxşıq edirsənsə, onun əvəzini sənə verər Allah Taala. Lə iləh illallah. Və ya tam tərsi. Kiməsə pisli edirsənsə, əlcəzə mincis əməl. Onun qarşını deyir, mütləq nədir deyir, görəcəksən deyir. Lə iləh illallah. Yəni, bu dünya həyatı deyir, bax belədir deyir. Dünya həyatı bax belədir. Yəni, dünya həyatı belədir, dəyişkəndir. Heç zaman nədir? Eyni qalmır. Ona görə də mömin bir şey düşünməlidir ki, yəni, yaxşı əməl sahib olum, Və həmçinin insanlara yaxşı davranım, həyatımı gözəl bitirim və gözəl sonluqla nədir? Bu dünyadan köçüm, subhanallah. Yəni, bunlar hamısı Peyğəmbərimizdən olan nədir? Gözəl bir faydalar idi. Həqiqətən, insan bu faydaları yerinə yetirsə, insan həyatda xoşbəxt olar. Xoşbəxt olar. Çünki hər bir şeyin qarşılığı var bu dünyada. Mömin çalışmalıdır ki, Hər zaman yaxşı işlərlə həyatını sürdürsün, pis işlərə uzaq olsun, Peyğəmbərə s.ə.v-in bu tövsiyələrinə əməl eləsin. Bu tövsiyələrə əməl edən insanlar hər zaman nədir? Xoşbəxt olacaqlar. Yəni, dinimiz budur, gözəllik dinidir, rəhmət dinidir, insan bundan istifadə etməlidir. Hər zaman əlbəttə ki, yaxşıları insan unutmalıdır. Yəni, görün Peyğəmbərimizdən nə gözəl nədir? Faydaları oxuduq, lə iləh illallah. Həmçin, baxın, gözəl bir fayda, deyək, Ənəs ibn Məlik. Mən razaqallah imraətən, salihətən, kimi Allah tərəf salih bir həyat yoldaşı qismət edibsə, fəqəd əənəhu alə şatr dini. Artıq dininin yarısına yardım edib. İkinci yarıda Allahdan qorxsun. Ona görə də əxlaqlı, tərbiyəli, həyat yoldaşı ən böyük neymətdir. Bu neyməti gəli Allah insana versin. Ona görə evlilik, Gözəl qadınla, yəni əxlaqlı, tərbiyyə qayrılı dinin deyir, yarısıdır deyir. Ondan sonra nədir? Yarısı nədir? Allahdan qorxmaq, yəni vacib əməlləri yerinə yetirmək. Bu, gözəl bir, həqiqətən də fayda. Baxın, nə deyir həmçinin insan üçün? İzə ərşəd də qayrək eləl xeyr, başqasını xeyrə yönləndirsən və şərdən çəkindirsən, sən deyir, bununla əksinə sədəqə vermirsən ona.
Yəni bir insana yaxşılıq elədin, pis işdən uzaqlaşdırdın. Bu öz nədir? Sədaqət onun üçün deyir. Və ya ona nə edin? Yaxşı işə yönləndirdin. Bu da onun üçün nədir? Sədaqətdir deyir. Yəni ən xırda şeylər belə əksinə insan üçün nədir? Sədaqətdir. İnsan deyir bunları həyatında deyir, unutmasın deyir. Subhanallah. Yəni görün, insan xırda bir şeylə belə nədir? Allah dərgahında sədaqə qazanır. Baxın deyir ki, yəni burada bir gözəl fayda, yəni bunun üzərindən bunu oxumaq istəyirəm. Əslində elə bilsin ki, ola bilsin ki, unutmuşam o yerini. Hə, baxın nə deyir burada? Gözəl bir faydadan danışır. Yəni deyir ki, "Kənni anzur ilayka tamshi fil cənnə." Mən sənə baxıram sanki deyirsən cənnətdə gəzirsən deyir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bunu kimin üçün demişdi? Amr ibn Cəmuh. Sahabələrdən birisi. Yəni axsaq idi deyir. Evladları deyirlər ki, sən Uhud döyüşünə çıxma. Deyir, ey atamız, sən üzürlüsən. Peyğəmbərimizin yanına gəl şikayət edir. Deyir, evladlarım qoymurlar məni döyüşə gedim. Peyğəmbərimiz də deyir, sənin üçün cihad vacib deyil, üzürlüsən. Və sonra gördü ki, Peyğəmbərimiz salsam çox israrlıdır. Dedi ki, ona mani olmayın. Ehtimal Allah ona şəhid olmağı nəsib edər. Çıxdı döyüşə. Və yol gedərkən soruşur, ey Allah Rasulü, Allah yolunda öldürürsəm, bu ayağım cənnətdədir, sağlam olacaq. Deyir, əlbəttə ki, bu dünyada axsaqlığı var, cənnətdə yoxdur. Və döyüşə girdi, şəhid oldu. Peyğəmbərimiz s.ə.v. onun üzərində dayanı deyir ki, mən indi deyir, ona baxıram, deyir, o ayağı ilə deyir, cənnətdə gəzir, deyir. Amma sağlam, artıq orada nədir? Axsaqlıq şikəsi yoxdur, deyir. Lə ilah illallah. Baxın dinimizin gözəlliyinə, rahat bir dindir. Yəni, insan üzərində üçün əmanəti yerinə yetirsə, cənnət əhlidir. Lə ilah illallah. Yəni, cənnətə getmək yolda idəllə. Allah sənə onu çatdıracaq. Subhanallah. Ona görə insanın qiyməti nə ilə ölçülür? Üzərinə düşən məsuliyyəti yerinə yetirir. Bacardığı qədər yerinə yetirir və davamlı olur. Subhanallah. Lə ilah illallah. Yəni, bacardığını edir. Sən də bacardığını et. Və o neynəmişdir? Cənnəti deyir, qazanmışdır. Deyir. Baxın, deyir ki, həmçinin deyir, İnnə şərrə nəs indallah, Allah dərgahında ən şərli insanlar kimdir? İnsanlar onun şərrindən qorunmaq üçün çalışırlar. Subhanallah. Və çalış deyir, şərli insanlardan olma. Çalış o kəslərdən olma ki, ata-anan səninlə danışarkən sözlərinə diqqət edirlər. Çünki sən sərtsən, qorxurlar birdən səhv edərlər. Çalış o kəslərdən olma ki, baxın, yoldaşın səni idarə edir. Çünki sən sərtsən. Çalış o kəslərdən olma ki, övladların səni idarə edir. Çünki sən sərtsən. Çalış o kəslərdən olma ki, qonşuların səni idarə edir. Səndən çəkinir. Çünki sən pis danışırsan. O kəslərdən olma ki, iş yerində dostların səndən ehtiyat edir. Çünki sən əziyyət verirsən. O kəslərdən olma ki, səninlə oturarkən danışınlar diqqət edirlər. Çünki sən söz daşıyansan. O kəslərdən olma ki, qardaşlarınla oturarkən səni idarə etməyə çalışırlar. Çünki sən qəzəblisən. Lə ilah illallah. Yəni deyir, ən şərli insan kimdir? İnsanlar deyib, onun şərrindən özləri neynirlər? Qorumağa çalışırlar, deyir. Lə ilah illallah. Yəni, mömin deyir, belə olmaz, deyir. Mömin belə olmaz, deyir. Baxın, gözəl bir fayda həmçinin. Deyir ki, mən sənlə fil İsləmi sünnətən həsənə. Kim İslamda gözəl bir yol seçərsə, gözəl bir, yəni, cığır çəkərsə, nə deməkdir o? İndi bunun izahını anlayandan sonra hər kəs bu faydanı neyniyə əldə edə bilər. Peyğəmbərimizin yanına ərəblər gəlirlər və Peyğəmbərimiz görür ki, həqiqətən də vəziyyətləri yaxşı deyil. İnsanları təşviq edir ki, sədəqə toplayın bunlara. Sonra görür ki, sədəqə toplamada gecikdilər.
Sahabə deyir ki, Peyğəmbərimizin üzünün yəni hərəkətləri dəyişildi, çizgiləri bildim ki, nə elədi? Sevmədi bu işi. Ərəblər gəlmiş, İslamı qəbul etmişlər, çox kasıb idilər. Peyğəmbərimizin bu halını görəndə bir nəfər gəlir Ənsar, bir kisə çıxardır, babaca qız, gümüş. Deyir ki, bunu Allah yolunda verirəm, ey Allah Rasulü, sən bunu neynə? Onlara yardım üçün. Bunun Ənsarlar bunu görəndə insanlar ardıcı gəlirlər. Hər kəs sədaqəsini verir. Peyğəmbərimiz deyir, gördüm ki, gülümsədi, sevindim, sevindi deyir. Və oradan sonra bu sözdür deyir. Kim İslamda gözəl bir yol çəkərsə, yol qoyarsa, iz qoyarsa, kim ona əməl edərsə, əməl edənlərin də savabı nə inəyər? Ona yazılar. Və heç birisinin savabı deyir, azalmaz deyir. Lə ilə ilə. Amma kim İslamda pis yol qoyub gedərsə, pis bir iz qoyub gedərsə, bir günah əməl qoyub gedərsə, insanlar o günahları etdikcə, onun günahı sənə yazılar, heç kim sənə də günahı nə inəyər? Azalmaz deyir. Lə ilə ilə Allah. Ona görə çalış ki, deyir, nümunə ol. Bax, bəzən deyir ki, qızını evləndirirsən, mehri yüngül elə, evliliyi çətinləşdirmə. Bəzi qızını verəcək, daha nələr istəmir, evliliyi çətinləşdirir. Yazı gedir, harama girir, faizə girir ki, evlənəcəm, nə qədər çox şey istəyirlər bundan. Yüngül elə. Nəyə görə? Bəlkə sən nümunə oldun, səndən sonra imkanı az olanları insanlar sıxışdırmadılar. Lə ilə ilə Allah. Bəzən deyil, misal üçün, səndən kimsə nəyisə bir icarəyə götürür. Onun vaxtı çatanda ondan keç və ya möhlət ver. Niyə? Bəzi başqaları bunu nümunə götürər, bu əməl edərlər və sənə nə inəyər? Savab yazılar. Lə ilə ilə Allah. Bəzən deyil, evinin önündə deyil, gözəl bir işıq qoy. İnsanlar keçərkən deyil, ayaqları büdürəməsin. Yıxılmasın. Bunu baxıb insanlar evin önündə işıq qoyarlar deyir və bundan sənə nə inəyər deyir, savab yazılar deyir. Baxın deyir ki, bir gün deyir, bir nəfəri gördüm deyir. Yəni yazmışdı belə bir yazı. Dedi ki, mən hər gün Peyğəmbərimizə azı 1000 dəfə salavat deyirəm və onun bərəkətini gördüm deyir. Rahatlığı gördüm deyir. Bu söz mənim xoşuma gəldi deyir. Ondan sonra deyir, hər gün deyir, ən az 1000 dəfə deyir, salavat deyirəm, ailəmdə bərəkət gördüm. Amma o insanı mən tanımıram deyir. Amma uzun illərdir deyir, mən Peyğəmbərə salavat deyirəm, amma həmən insan deyir, savabda mənlə şərikdir. Niyə görə? O gözəl ibadətə o yönləndirmişdir. Bəzən də insanlara bilsən zikr öyrədərsən, bil əməl öyrədərsən və nümunə olarsan, insanlar illərlə o nümunəni, o gözəlliyi edərlər və sənə savab yazılar. Ona görə hər zaman xeyir işlərdə nümunə ol, insanlar bunu etsinlər və illərlə sənə nədir? Savab yazılır. Bax, dinimiz bu qədər nədir? Gözəldir. Allah təala bizləri eşli faydalı qullarını eləsin. Allah təala bizləri xeyir işlərdə müvəffəq eləsin. Allah təala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah təala bizləri elm ilə müvəffəq eləsin. Birazdan artıq cümə gecəsi daxil olur. Yəni axşam namazı girdi, artıq nədir? Cümə gecəsi başlayır. Peyğəmbərimiz nə deyir? Cümə gecəsi və cümə günü mənə çoxlu salavat deyin. Sizin salavatlarınız mənə çatdırılır. Kim çatdırır? Mələklər çatdırır. Üstəlik baxın, bir insan çoxlu salavat isə onun ailəsində, evladında, malında, mülkündə bərəkət olacaq. Yəni cümə gecəsi çoxaldaq ta cümə günü günəş batana qədər ki dualarımız qəbul olunsun. Allah təala dualarımızı qəbul eləsin. Kimin də istəyi varsa, istəyini arzusuna çatdırsın. Uca alta dünyasını dəyişən valideynlərimiz məkanı cənnət eləsin. Allah təala evladlarımızı salih qullarını eləsin. Evladı olmayanlara salih övladlar bəxş eləsin. Allah da bu gözəl vətənimizi qorusun. Əminamanlığımız, müstəqimiz daimi olsun. Allah da ordumuza güc-qüvvət versin, şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah da ölkə rəhbərimizi qorusun, işlərinə müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. İnşallah məğrib namazından sonra da bir dərsimiz olacaq. Bir dərs bəxşdir məğribdən sonra, bir də işədən sonra olacaq. İnşallah Allahın izniyle istəyənlər qatıla bilərlər. Bu indiki söhbətimizdə çatmayanlar da Instagramdan dinləyə bilərlər. Instagramda yazıram. Allah hamımıza razı olsun. Biraz dincəlin, çay için, yemək yiyin.
Məğrib namazı, axşam namazını qılaqla inşallah yenidən görüşəcəyik Allahın izni ilə. Allah hamımızdan razı olsun. Allah hamımızın dualarını qəbul eləsin. Amin.